İsrail bildirir ki, qüvvələri Qəzada uzun müddətdir ki, qarşı durma məkanı olan Əl-Şifa xəstəxanasına daxil olublar. İsrail Həmasa qarşı quru hücumu çərçivəsində bu xəstəxananı mühasirəyə alıb. Qruplaşmanın xəstəxana kompleksindən hərbi məqsədlər üçün istifadə etdiyini iddia edir. İçəridə yüzlərlə xəstə və tibbi personal olduğundan İsrail qüvvələri xəstəxanaya girmirdi. İsrail iddia edir ki, Həmas Əl-Şifa xəstəxanasında və altında əsas komandanlıq qurub. Həmas və xəstəxana isə İsrailin iddialarını rədd edir. Qəzzanın şimalında döyüşlər son 10 gündə 200 min adamın cənuba axın etməsinə səbəb olub. Fələstin anklavının 2,13 milyonluq əhalisinin 3-də 2-sinin müharibə başlayandan evlərini tərk etdiyi xəbər verilir. Fələstin rəsmiləri indiyə kimi 11 mindən çox Qəzza sakininin öldürüldüyünü, onlardan 3-də 2-sinin qadınlar və az yaşlılar olduğunu açıqlayıb. 2700-ə qədər insan itkin düşüb.